Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler relokatorundan 13 aprel saat 12 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə buludlu hava şəraiti müşahidə olunur. Bakı və Abşeron yarımadasının bəzi sahil yanı ərazilərində arabir zəif yağıntı buludları qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində mülayim cənub-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə buludlu hava şəraitinin davam edəcəyi, Dağlıq Şirvan, Mərkəzi Aran, Quba Xaçmaz, Abşeron Xızı, Şəki Zəqatalla iqtisadi rayonlarının ayrı-ayrı yerlərində arabir yağıntılı olacağı proqnozlaşdırılır.